şəhəri Binəqədi rayonu 182 saylı məktəbin ibtidai sinif müəllimi Aygün İsmayıl. Bəzən tərəvəz, meyvə, çörək isti və rütubətli yerlərdə qaldıqda onların üzəri yaşıl və ya ağ kiflə örtülür. Siz yəqin ki, gündəlik həyatınızda belə hadisələrlə qarşılaşmışsınız. Bunlar kif göbələkləridir. Amma elə bilməyin ki, göbələklər yalnız bu şəkildə olur. Biz bugün göbələklər mövzusu haqqında danışacağıq. Gəlin mövzu ilə daha geniş tanış olaq. Göbələklər olduqca müxtəlifdir. Onlar bəzən insan üçün faydalı qida ola bilər, bəzən isə insanı zəhərləyə bilərlər. Göbələkləri suda, quruda, torpaqda, bir sözlə hər yerdə rast gəlmək olar. Göbələklərdən gözlə görünməyən göbələklər də vardır ki, onlar mikroskopik göbələklər adlanır. Bu göbələklərə başqa sözlə maya göbələklər də deyilir. Maya göbələklərindən ərzaq məhsullarının istehsalında, tibbdə dərman vasitələrinin hazırlanmasında istifadə olunur. Göbələklərin həm heyvanlara, həm də bitkilərə aid xüsusiyyəti onu digər canlılardan fərqləndirir. Göbələklər də bitkilər kimi su və qida maddələrini sormaqla qidalanırlar. Göbələklərdə xitin adlanan maddə vardır ki, bu maddə bitkilərdə yox, həşəratlarda olduğu üçün bu xüsusiyyət onları heyvanlara yaxınlaşdırır. Göbələklərin heyvanlara aid digər xüsusiyyəti onların da heyvanlar kimi hazır üzüv maddələrlə qidalanmasıdır. Bu proses onların digər canlılarla, ağaclarla, yosunlarla, hətta heyvanlarla birlikdə həyat sürməsi nəticəsində baş verir. Şəkildə də gördüyümüz kimi, bitki kökündə yaşayan göbələk torpaqdan su və mineral maddələri sorub, bitkinin yaxşı qidalanmasına kömək edir. Əvəzində isə bitkidən hazır üzü maddələr alır. Onların bu cür şərikli həyat sürməsinə simbioz deyilir. Bəzi göbələklər bitkinin üzərində bitərək onun daxilindəki şirəni sorub, bitkinin qurumasına səbəb olur. Parazit göbələklərə qov göbələyini nümunə göstərmək olar. Bəzi parazit göbələklər isə insan orqanizmində çətin sağalan göbələk xəstəlikləri əmələ gətirir. Gigiyena qaydalarına düzgün əməl etməklə bu göbələklərdən qorunmaq olar. Bununla da bugünkü dərsimiz sona çatdı. Gələn dərslərdə görüşənədək sağ olun.